saygı ilə bu dəfə. Elə bildim ki, Damla oxuyur, amma kişi var yanında. O xainlik, o kin yoxdur. Sənə belə kəm baxır. O mahnı, sən mahnın nə popüler olur? Peşman olub ki, bu şəxsə uyğun deyildi o mahnı, məhv edib mahnını. Məcbur pulu qoyub qabağına alıb, oxuyub zay eləyib atıb kənara. Onluq deyil. 590 manatı mənə halal edirsinizmi? Yaraqladı, mən ağladım. Məni hər kəs sevə bilməz. Mən sustum, peşəkar mahnı göndərən bəstəkarların mahnısını bilirəm ki, mən onu oxuyub qoyacam kənara. Şok, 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 şok. Mənim adım onlar üçün fəxirdir, şərəfdir. Aygünü dəvət eləmirsən? Tanımıram. Onlar elə uşaqdırlar, onlar mənə tanıya bilərlər, mən onları tanımıram. Bütün bunlar saygı ilə.